Bildiyiniz kimi, 2019-cu il Azərbaycanda Nəsimi il elan olunub. Bu haqda ölkə başçısı İlham Əliyev sərəncam imzalayıb. Mütəmadi olaraq yerli mediada və ümumilikdə bütün yerli kütləvi informasiya vasitələrində bu haqda məlumat verilir. Elə bunu əsas götürüb şou əhli arasında sorğu keçirdik. Gəlin görək, bütün restoranların ünvanını gözü yumulu tapan, söz savaşına çıxmaqda dil pərqarı olan, dünya brendlərinin adını əzbər bilən, geyimləri, villaları, evləri, lüks avtomobilləri ilə öyünən bax bu şou əhli Nəsiminin bu il neçə illiyin olmasını bilirmi? İnanın, cavablar bizim kimi elə sizi də şoka salacaq. 2019-cu il Azərbaycanda Nəsimi ilə elan olunub. Bu da əbəs yerə deyil. Buna səbəb, dahi azərbaycanlı şair, mütəfəkkir İmadəddin Nəsiminin 650 ilinin tamam olmasıdır. Bu addımın atılması ilə Azərbaycanda sözə, şeirə verilən yüksək qiymət önə çıxardılır. Maraqlıdır, görəsən hər gün toyda mağarda qol qaldırıb rəqs edən, fonoqramın üstündən mahnını canlı kimi oxumaqda peşəkar olan şou əhli, Nəsimi ilində Nəsiminin neçə illiyinin olmasını bilirmi? Gəlin başlayaq Toylar Kralı. Şou biznesin həll olunmayan məsələlərini bir zəngi ilə həll edən Manaf Ağayevdən. İmamədin Nəsimi neçənci ildə hardan anan olub və bu il neçənci yüzilliyidir İmamədin Nəsimi? Söhbətdir. Mən getdim. Niyə? Ağır söhbətdə buna savad lazımdır, ziyalı olmaq lazımdır. O da budur. Sən işi öyrən. Ağayev belə düşünür ki, bu sahədə savadsız elə tək özüdür. Heç ürəyinizi sıxmayın. Həmkarlarınızın heç biri sizdən geri qalmır. Eyni sualı rəqqasə Riyanka və müğənni Niyam Salamiyə də ünvanladıq. Mən bir dəfə biabr olmuşam Seyidəndən doğanda. Tarix barəsində. Riyanka suda boğulan saman köpündən yapışar misalını əsas gətirərək Niyam Salamini ayağa verir. Çizir qoya desin. Heç Niyam da bu sualın cavabını tapa bilmir. Ay qardaş, başqa söhbət edin. Sualın cavabı. İmadəddin Nəsimin məncə 12-ci əsrdə. Hə. Bu il neçənci yüzilliyidir? Bilmirəm. 22-ci əsrdə yaşadıq da. Renka isə iki daşın arasında kamera önündə olmağını unudub, özünü ağıllı göstərməyə çalışır. Mənə bax, Nəsimin neçəncədə də bu. Mənə bax, Nəsimin neçəncədə də bu. Hə? Alsan! Bu fəndin də işə yaramadığını görən Renka söhbəti görün necə dəyişmək istəyir. Aa, ona bax, yıxıldı. Aa, yıxıldı ya, ona bax. Renka! Yıxıldı, bax, bax, müğənni yıxıldı. Şey var, qız. Saçları belə şey rəngi var idi. Ayda, adı yadından çıxar. Renka, söhbəti fırlatma. Söhbəti fırlatma. İmadəddin Nəsiminin adını eşidən Emil Bədəlov isə heç bir çox bilmişliyə əl atmadı. Yox, mənə elə tarixi suallar vermə. Mən yəni deyim savadlı adam, mən biraz bir savadlı adamım. Yox, vallahi mən yalandan durum özümə. Belə fikirləşim. Yəni bu dəqiqə şey fikirləşsəm də tapam mənə. Yəni çünki mən də bundan sonra gedərəm evdən bir maraqlanıram ki, Nəsim hansı tarixdə doğulub deyirsə, bilərəm. Ölmə tarixində bilmişsə, yəni. Söz üstadı Namiq Qaraçuxurlu da bu il Nəsiminin 650 illiyi olmasını bilmədi. Nəsimi? Nəsimi Şamaxı bilirəm, amma ilini bilmərəm da. İlini bilmərəm. Yox. Ayan Babakişiyeva da həmkarlarından geri qalmadı. Bilmirəm. Bilmədiniz? Mən heç vaxt tarixi yaxşı oxumamışam. Heç vaxt. Yalan deməyim. Bilmirəm. Sualımızı eşidən Zemfira İbrahimova ilk öncə kameramız qarşısında özünü çox təmkinli apardı. Məncə, bircə dəqiqə üzr istəyirəm. 1600 neçənci ildə 14-də doğulub, səhv eləmirəmsə və bugün əsrlər neçə əsr eləyir? Neçə əsr eləyir? 1600... 5 əsr eləyir. Deyə bilməyəcəm. Həqiqətən. Bir də məlumatınız var. Təbii ki, Nəsimi haqqında məlumatımız var, amma çox... Öldüyü il, yəni vəfat elədiyi il hansı? İl hansı, onu deyə bilmərəm.
Həqiqətən bilmirəm. Təbii ki, əlbəttə ki, tarixi bilmək çox gözəldir və amma mən tarix dərsində həmişə Nə oldu? Bütün məşhurlar? Yox, coğrafiyada məsələ üçün çox yaxşı olub, coğrafiyanı bilirəm, amma tarixdən həqiqətən də biraz belə. Zemfira sözünü tamamlar-tamamlamaz Show News komandasına bir hücum çəkdi ki, gəl görəsən. Sizi Allah bir söz öldürərəm səni. Bizi hədəliyir ki, versəz bunu. Yaxşı, isə bəsdir. Yaxşı, sən mən verməyə. Yox, yox, xahiş. Niyə verməyə? Niyə verməyəcəm onu? Diyan da, sən də Eşitsən. Efirə gedəcək açıqlamadan narahat olan Zemfira xanım hətta kameramıza əl qol da atdı. O saxlaya bilməz, amma o mən ixtiyarım olsun. Sən Allah haqqı, sən bir abri. Mən niyə mən yazım? Adi yanda, neçə əsr, doğrudan neçə əsr edir? Sən mənim canım, neçə əsr edir? Efirdə biləcək. Efirdə? Sorğu eləmişik. Sizin gözünüz çıxsın, ikimizin də. Sualı eşidən Günel Ələkbərova əvvəlcə cavabı müxbirimiz Elyardan soruş. Nardan Nə deyəm? Cavab ala bilməyən Günel vəziyyətdən görün necə çıxmaq istəyir. Onu bilirəm ki, çox yaxşı kişi olubdur orada. Allah ona gəlini rəhmət eləsin. Son vaxtlar düz onun qulaqlarını çırnadıblar yəni. Rəhmətli qoymamlar yerində rahat yatsın. Amma bilmirəm yadımdan. Adam mən heç öz ad günümü bilməm nə vaxtı. İlim zadım yadımdan çıxıb ucu. Amma ayıb bir şeydir, hə? Amma canım, bilməmək ayıb deyil. Bilməyib öyrənməmək ayıbdır. Mən söz verirəm ki, məhz Show News-un kameralarına gələndə və siz məndən müsahibə götürəndə məhz bu sualı verirsəniz, mən bu sualın sizə cavabını verəcəm. Sualımızı eşidən Şəbnəm Qəhrəmanova isə gözünü döyə-döyə mikrofona baxdı. İmamədin Nəsimi neçənci ilə harada alındın olub? Yalan deyərəm. Yəni, bax. Siz oxumamsam bu günə qədər şəhərdə? Oxumuşam, amma artıq unutmuşam. Çünki mən İbtidai sinfi 9-cu sinfə qədər oxumuşam. Ondan sonra musiqi təhsili almışam deyə. Bağışlayın məni. Ay Şəbnəm, 9-cu sinifə qədər sənə Nəsimidən bir 9 dəfə dərs keçiblər. Nəsiminin adını eşidən Səbinə Selcan isə qəribə səslər çıxarmağa başladı. Ma dersiniz, ma. Abuy! Amma ha fikirləşsə də suala cavab tapa bilmədi ki, bilmədi. Yadıma düşürüm. yadıma salmağa çalışıram. Mən bunun cavabını verəcəyəm. Kərim və Səidə də həmkarlarının heç birindən geri qalmadı. Я не знаю. Yalan deyərəm. Səlim Abbasov sualımızdan xoşlansa da, cavab tapmaq üçün xeyli düşünməli oldu. Mühatilə Səlimi, gəlin görəm. Həyala sualdır, İmam Mətin Nəsimi. Çox həyala sualdır və cavab da maraqlı olar. Sən deyəm, Gəncə deyil, yox. Şəkildir, yox. Gəncə? Yox, fikirləşiləmələr. Gəncə Nizamidir. Zamanımız var, Səlim. Fikirləş. Səlim fikirləşsə də cavab tapa bilmir. Tarixi neçə bundan qabaq gecib qutarmışam mən. İmam Mətin Nəsimi. Bir yaman yerə yaxaladım səni. 1100, olsa 1200. Sonda isə Nəsiminin şeirini səf-süf deməyi də özünə ayıb bilmədi. Məndə sığal iki cahan, mən bu cahana sığmazam. Gövhər ilə məkan nədir? Göv ki, məkana sığmazam. Məndə sığar iki cahan, mən bu cahana sığmazam. Gövhər ilə məkan mənəm, kövn məkana sığmazam. Gövhər ilə məkan nədir? Göv ki, məkana sığmazam. Səhv eləmirsə, İmam Nəsimi əgər... Yox, bilməyəcəm. Dəqiq bilməyəcəm. Yox. Təqribən
bir olsa olsa 100 il, 100 il olar. 100 il? Yok, 1000 il de, 1000 il. Bağışlayın yoldaş hocamlar. Ne bir sualım var. Buyurun. Siz kazdığınız akrıncı kuyunun derinliği ne kadar idi? Ben kazdığım? Evet. 10 metre. Neçe? 5 metre. Benim size dağıtmalım yok. Olsa olsa 100 il. 100 il olur. 100 il? Yok, 1000 il de, 1000 il. Ayaz Qasımov da həmkarlarından geri qalmır. Yəni, o da sualımıza cavab tapa bilmədi. Yalan deyirəm, mən o dərəcədə məlumatlı deyiləm. Dəqiq məlumat verə bilməyəcəm sizə. Çünki çox qarışıqlıq oldu. Çox qarışıqlıq oldu. Araşdırmağa belə, haradasa, necə deyim, yəni, araşdırmamışam, bilmirəm, yalan deyirəm. Bugünə qədər öhbət oxumuşsun? Yox, yox, yalan deyirəm. Əməkdar artist Şöylə Səfərəliyeva da cavabı bilməyib, pərt olanlar sırasında oldu. Bu dəqiqə yalan deyəcəm, bilmirəm, amma çox biabırçı oldu ki, mən bunu bilmirəm. Çünki bir balaca həyəcanlanırım, ona görə il yadıma düşmədi. Amma bilirəm ki, yubileydir, yəni bu il. 800, səfərləməmsə də. Yox, kimən başıma. Sualımızı eşidən Elza Seyidcahanın dili ağzı qurudu. Ayda, ayda. Qabaqdan gəlmişdi etmək istəyən müğənni deyir ki, sualımızın cavabını İmadəddin Nəsimiyə həsr etdiyi konsertində deyəcək. Mən də istəyirəm orada gəlim, orada gəlim, biləsiniz. Mənə çətin durma saldığını, bəlkə də mənim. Nəsimi mənim həyatımdır, Nəsimi mənim, deyim ki, ürəyimdir. Nəsimini mən... Bu neçə yüz illiyi idi, yəni dünya rəhmətə getdiyi gündən, bu illəri 10 ili qeyd olunacaq. Nəsimi ili. Neçə yüz illiyi? 800 illiyi, 100 min illiyi, 1000 illiyi, milyon illiyi. Çıxılmaz vəziyyətdə qalan əməkdar artist kameramız önündə Google-da sualımızın cavabını axtarmağa çalışdı. Axtarmaq yox, prosim, bir mahnı var, ona baxmaq istəyirəm. Sualın cavabını tapan yeganə insan isə Cavanşir Məmmədov oldu. Nəsimin bu il 650 illi idi. Hələ bir sual verin ki, o bilir ki, 650 illi idi. Yoxsa bir nəfər bu yaxından çıxdı, dedi, 750 illi idi. Amma bu sorğu suala görə bizə təşəkkür edən də tapıldı. Bilməmək ayıb deyil, bilməyib öyrənməmək ayıbdır. Mən sevinirəm ki, siz belə sualları verirsiniz, insanları marifləndirirsiniz. Belə bilməyərikdikdə heç kəs utanmasın. Burada nə var ki? Qeyd edək ki, bu il 650 illiyi qeyd olunan Nəsimi 1369-cu ildə Şamaxıda dünyaya gəlib, 1417-ci ildə isə Hələbdə dərsi soyularaq edam olunub.